Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva 20 yanvar faciəsinin 31-ci il dönümü ilə əlaqədar Şəhidlər Xiyabanını ziyarət etdilər. Dövlət başçısı İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva ölkəmizin azadlığı uğrunda həlak olanların xatirəsini yad etdi. Prezident İlham Əliyev əbədi məşəl abidəsi önünə əklil qoydu. Azərbaycan Respublikasının dövlət himni səsləndirildi.